damadır, Allah'a and olsun. Başımızın altına gah yastı qoyurlar, gah belə düz. Uşaqların istədiyi bunlardan 10 min manat, 4 min manat, 4 milyonlar da istəyir. Kimisi medalını istəyir, kimisi əlilliyin istəyir, kimisi nəmləyin istəyir. Bəlkə mən özüm bezdimi belə danışmaqdan. Quranın özü danışırsan bir bəla, danışmırsan bir bala, şikayət etsən bir bala. Bəs kimə deyək dərdimiz bir. Allah'a and olsun deyirəm. İndi mən sabah gedirəm bankomatdan göndəriş alam ki, gedim bəlkə əlilliyimin daha da düşəm. Mənə deyir ki, normal danışırsan, gəzirsən, dolansan, sən niyə əlillik düşsün? Papan əlilliyi vermir, qrup vermirlər mənə. Kəlləbeyin travması almışam. Nədir, yanımda minamet partib sağ qalmışam, yəni mənə əlilliyi düşməlidir və mənim əsəblərim 2000 manatdan çox müalicə eləmişəm, hələ mən sağala bilmirəm. Olmur axı belə. O qədər qardaşlarımız və içərdən görəsiniz də nə qədər adam çıxar. Hamısının dəri dörü ki, evimizə işimiz atıb gəlmişik bu boyda yolda, qardaş başa düşdüm. Heç olmasa dəyər versinlər də. Ölümə gedin dediniz, bomba kimi getdik. Yəni axıra kimi də getdi. Heç olmasa bir dəyər versinlər. Deyir, ölümdən qayıdan insanlara yəni sağ qalmaqlarına bir şükür eləmək üçün bəhanə versinlər ki, bir şükür eləyək sağ. Vallaha deyirəm Allah şahidim, şəhid olsaydım. Baş üçün həm Allah dərgahında xoşbəxt olardım, həm də ki belə bilərdim ki, ailəmə baxırlar. Belə də qalmış işsiz az olmur axı belə. Nə deyirlər sizə? Heçsə deyirlər problemimiz həll olur. Ərizə yapırsınız. Neçəncə ərizə yazırıq ha? 5-də 6-da ərizə yazırıq. Ərizələrimiz doldu, bəlkə də cırıb atırlar, bilmirəm mağaralar orada. Tap-patap ərizə yazırıq ancaq. Vallahi A4 qatdan Azərbaycan A4-dən yığmışıq bura. Ancaq tap-patap ərizə yazırıq, göndəririk. Ərizə yazırıq, göndəririk. Və 50 nə olur? Ərizə yazanda nə verirlər? Pul verirlər. Üstə 50 buna qədər qədər əlilliyimizi istəyirik, haqqımızı tələb edirik. Bizim nə prezidentlə problemimiz var. Yəni, o insanın bir dənə əmrinə biz müharibəyə gedən insanlarıq. Bir dənə gedin sözünə, ölümə gedən insanlarıq. Başı üstü necə? Yəni, onunla bir problemimiz yoxdur. O şəxslə yəni, üzbə-üz gəlmək fikrimiz də yoxdur cənab prezidentlə. Nə dövlətə qarşı bir şeyimiz olsun, nə əsgərlərə qarşı, nə polis qardaşlara qarşı. Heç nə problemimiz var. Bizim problemimiz bizim əlilliyimizin verilməməsidir. Medallarımız, mənim məsələn medalım Allaha şükür verilib, indi əlilliyimi ala bilmirəm. Qardaşlarım var ki, medallar heç verilmir. 50 medalı yoxdur. İsmailzadə Fərid Əkbarovlu baş kəşfiyyatçılara xidmət eləmişəm mən. Hadrut Xocavənd istiqamətində, Şuşa istiqamətində, Ensali Ərbistan tərkibində olmuşam. Söhbət orasındadır ki, yəni 50 istəyir də qardaş, artıq heç nə istəmirik ki biz. Yenə deyirəm, cənab prezidentlə yəni bizim bir problemimiz yoxdur. Onun bir dənə kəlməsinə ölümə göz yumulu gedmişik, gülə-gülə gedmişik ölümə. Gülə-gülə gedib gəlib Bakıda ağlamaq olmaz. Ya erməni, vallaha deyirəm, erməni bu oğlanları sındıra bilmədi. Erməni atdığı raket, top, snaryat bu uşaqları sındırmadı. Uşaqları sındıran vallaha bu şərait oldu. Bu qədər oğlanları sındıran bu şərait. Xoşdur formada bütün günü fırlansın burada ora bura gəlsin. Baxsa mənə xoşdur. And ola Allaha özümüzçülər bizi sındırmağa. Moralini sındırırlar. Erməni qələt elədi, sındıra bilmədi bizi. Erməni özü sındı getdi. Minnətdaram müəllim. Müəllim sizlə də bir kəlmə danışaq. Erməni mən Məmmədov Raqib ehtiyatda olan gizi. Bura gəlməkdə də məqsədim odur ki, Füzuli, Xocavənd, Şuşa istiqamətində döyüşmüşəm. Bir, belə deyək, Şuşanın azadlığı uğrunda medalla təltif olunmuşam. Digər iki rayon medallarını mənə verin, yazmıq. Mən özüm qrup komandir olmuşam döyüş vaxtı. Mənim qrupumda olan bəzi şəxsiyyətlər heç biz Qubadlıda olmamışıq. Məsələn, Qubadlı yazıblar. Siz qat qarışıq, kim harda olub, belələri var ki, heç döyüş üzü görməyib, məhz Ağcabədidə qalıb, onlar 4-5 dənə medal alıb, mən tanıyıram onları da kimlərdir. Onlar barədə ölçü götürsünlər. Bəs döyüşənlər harda qaldı və o döyüşənlərin zəhmətli yerə vururlar. Belə olmaz ki. Vallahi nə deyim, mən də ona görə gəlmişəm, özüm Axtafa rayonundan və hər dəfə gəlib gedə bilmirəm mən. Sağ ol, mələk, minnətlər. Bu indi gönlə deyil. Oğlum, mikrofonu saxlamaqdan bir dəri alır. Bir cə saniyə zəmək. Gönlə deyil. Mikrofonu tuta bilərsən, sən deyəcəm. Yeni avazda yer. Ramizoğlu, 1991-ci. Bir də başdan zəmək. Buyurun. Abdullah Əvayətli Ramizoğlu, 1991-ci ildə Kədəbəy rayonu İləkbaban kəndində anadan olmuşam. Dayım da şəhid olub, əmşağı da Allah verdi Turxan şəhid olub. Suqoşan istiqamətində gələn döyüşlərdə iştirak eləmişəm, özümdə yaralanmışam. Yəni, bura Trump haqqında arasında yazdım ki, Azərbaycan çıxasının çal olmuş torpaqların azad olması uğrunda gələn döyüşlər zamanı qəlpə yarası almışam. Ağırçıq deyilən yerdə. Mən indi Müdafiə Nazirinin prezidentin verdiyi qərarlara baxdım orada. Modgov.az-da mənim Suqoşan medalım çıxdı. Ümumiyyətlə, Abram medal yoxdur.